Salam aleykum. Hardayam? Höşməli. Elə bir Höşməli dairəsindən qalxdım. Hadisənin binalarına gedən yolda sağ tərəfdə. Gəlmişəm sizə bir dənə üç otaqlı tam təmirli ev seçmək. Qiyməti də çox münasibdir. Elə əvvəldə qiyməti deyirəm. 38.500 manatdır. Qazı, suyu, işığı var. Hani burada her şey var. Sırf yaşayışın içidir. Fərdi yaşayış yeri. Bazalı görürsünüz. Yaşayın yuxarısını dekordan işləyib. Cizli işıq var. Yani buradan geldi bir dənə burada böyük yataq otağımız var. Ya ev kurgavoy. İki daş değil, üç daştı. Üç taştan tikilip, yani taze tikildi. Burada yine otağıdır. Yani otak olarak çok genişti. 6 metre ardası uzunluğu. Yani burada geldi. Burada yaşayabilen kuknamız var. Kuknası da genişti. Kuknam evi evin içerisinde kalacak. Yani o da tam təmirlidir. Buradan geldi. Buradan da geldi. Bir tane burada yataq otağımızdır. Qəşəng təmirlidir. Bak kapılar da yani bağlı kapılardır. Şəxsi tikili ev olduğu için ya kapılardır. Evin çöl görkəmi de qəşəngdir. Üstü paketlidir. Yani həyəti de normal var. Yani günkü gündə qiymətinə göre çok yaxşıdır. Yani bırak aşağı qabağı balkondu. Balkondu. Harisa 2 sot çok olar. Harisa 2 sot, yarım 3 sota yaxın həyətidir. Ev qarışıq. Yani burada qəşə balkonudur ora. Otur çay ya da viç orada. Ama buradan geldi. Bak qəşəng. Burada bir dənə. Burada qəşəng balık su basenasıdır. Burada elə bir hamam sanızı ayrı-ayrıdır. İstəyə uyğun şey eləyə bilərsiniz. Evə orada yer var. Bu balkonun qırağından istəsiniz kimisə də düzəldə bilər. Üstü paketli evdir. Yani qabağı artırmadı ki, Navesdir. Naves kimi artırıp arxasına paketlidir. Yani ama sonucu ayrı-ayrıdır. Yani burada da bu təmirsizdir. Yani bu da yani biraz el gəzdirmək lazımdır. Plusdaki bu suyu da var, şotki de var. Bu orada kuknası da var. Bir tane otağı var, bir tane kukna var. Yani isteyen uygun 2 malı kiraya da verebilirsiniz. Böyle görkem de geçen yerde de 156 artı 100 metreliğinden işleyir. Yerine göre çok yakışır. Bak burada padval da var. Ondan tanışayım size. Padvalı normal. Yani keyfiyyatlı tikilir. Yani keyfiyyatına göre çok yaxşıdır. Qiyməti de birinci günde çok yaxşıdır. Yani bu qiymətə biraz çətin tapılır. Girib ne istəsiniz altına yığa bilərsiniz. Yani da adi balaca 40 kvadrat, 50 kvadratlıq evlər yani bu qiymətə verirlər. Yani qiymətinə göre çok yaxşıdır. Bak, həyata bak, çok genişdir. Əlaqə saxlı yolunu mesela.